Xırdalanda partlayış baş verib. Hadisə Av Parkda yerləşən binadakı mənzillərin birində olub. İlkin ehtimala görə partlayışa səbəb qaz sızması olub. Əldə olunan məlumata görə hadisə nəticəsində 4 nəfər yaralanıb. Onlar xəstəxanaya aparılıblar. Partlayışın təsirindən divar həyətə aşıb. Nəticədə parklanma vəziyyətində olan maşınlara ciddi ziyan dəyib. Hazırda faktla bağlı araşdırma aparılır.